son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Elə məqam gəlib ki, sərt addımlar atılmalıdır. Pravda.az xəbər verir ki, bunu Vəli Axundov adına Elmi Tədqiqat Tibbi Profilaktika İnstitutunun direktoru Professor Adil Allahverdiyev bugünkü brifingdə deyib. O bildirib ki, belə olmasa çətin vəziyyət yaranacaq. Heç olmasa 2 həftəlik bir mərhələ olmalıdır. Dünyanın bütün ölkələrində sərtləşdirmə baş verir. Dağlıq Qarabağda atəşkəsə nəzarət üçün birgə Rusiya-Türkiyə mərkəzinin tikintisi aparılır. Çox qısa müddət ərzində orada xidmətə başlanılacaq. Yeni Sabah Nöqtəsi xəbər verir ki, bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar deyib. Mərkəzdə Türk və Rus generalı, Türk və Rus sabitləri atəşkəsə nəzarət edəcək. Davamlı atəşkəsin əldə olunması üçün birgə xidmət göstərəcəklər, deyə Türkiyəli nazir vurğulayıb. Ermənistanın paytaxtı İrəvanda baş tutan etiraz aksiyaları daha da şiddətlənib. Redaktor Nöqtaz xəbər verir ki, baş nazir Nikol Paşinyanın istifasını tələb edən etirazçılar növbəti dəfə küçələrə çıxıb. Rusiya mətbuatının məlumatına əsasən yerli əhali xüsusi sloganlarla yolları bağlayıb, nəqliyyatın hərəkətini məhdudlaşdırıb. Polis çoxlu sayda şəxsi nəzarətə götürüb. Bəzi nümayişçilərin hökumət binasını ələ keçirdiyi bildirilir. Rusiya Prezidenti Vladimir Putin Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının dövlət başçılarının sammitini keçirib. Yeni Sabah Nöqtas Rusiya kütləvi informasiya vasitələrini istinadən xəbər verir ki, video konferans formatında baş tutan iclasda dünyada və regiondakı hərbi vəziyyət müzakirə olunub. Qarabağda qanlı qarşı durmaları dayandırmaq üçün Rusiyanın fəal vasitəçilik səylərinə ehtiyac yarandı, deyə Putin çıxışında deyib. Modern Nöqtas yazır ki, Putin baş nazir Nikol Paşinyanı dəstəklənməli olduqlarını diqqətə çatdırıb. Bizim hədəfimiz dinç həyata qayıdış və əldə olunmuş razılaşmaların icrası naminə baş nazir Paşinyanı və onun komandasını dəstəkləməkdən ibarətdir. Sonra çıxış üçün söz Ermənistan baş naziri Nikol Paşinyana verilib, amma texniki problem səbəbindən onun səsi bir müddət eşidilməyib. Azərbaycan müharibə apara-apara Füzuliyə 20 gün sonra, Qubadlıya 27 gün sonra, Şuşaya isə 43 gün sonra bayrağımızı asıb. Şanlı ordumuzun bu uğurları hesabına son 20 gündə isə dinc yolu 3 rayonumuza da bayraq sancmışıq. Redaktor Nöqtaz xəbər verir ki, bu sözləri Qafqaz Strateji Araşdırmalar Mərkəzinin sədri müavini Nazim Cəfərsoy deyib. O bildirib ki, Xocalı, Xankəndi və Xocavənddə hazırki sülh prosesinin inkişafı ilə mümkün olan ən qısa vaxtda bayraq asacağıq. Vaxtını mən dəqiq deyə bilmərəm, amma Xocalı, Xankəndi və Xocavənddə də hazırki sülh prosesinin inkişafı ilə mümkün olan ən qısa vaxtda bayraq asacağıq. Bir müddət sonra qondarma rejimin bayraqları yığışdırılacaq. Sonra da Azərbaycan bayrağı asılacaq. Biz o bayrağı elə ağıllı, səviyyəli və mütərəqqi proses ilə onları asacağıq ki, əbədi dalğalanacaq. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin rəisi General-Mayor Ramiz Zeynalovun vəzifəsindən azad edilməsi ilə bağlı yayılan məlumat həqiqəti əks etdirmir. Bu barədə Oxu Nöqtaz açıqlamasında Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqədar Şöbəsinin rəisi polis mayoru Namidan Piriyev məlumat verib. Onun sözlərinə görə, Baş Dövlət Yol Polisi İdarəsinin rəisi General-Mayor Ramiz Zeynalov hazırda öz vəzifəsinin başındadır. Kütləvi informasiya vasitələrində generalın vəzifəsindən azad edildiyi, yaş həddi ilə əlaqədar təqaüdə göndərildiyinə dair yayılan məlumatlar əsassızdır. Xatırladaq ki, bugün səhər Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin rəisi General-Mayor Ramiz Zeynalovun vəzifəsindən azad edilməsi ilə bağlı məlumatlar yayılıb. Məlumatda bildirilirdi ki, Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazovun əmri ilə Zeynalov tutduğu vəzifədən azad edilərək yaş həddi ilə əlaqədar təqaüdə göndərilib. Rusiya, Ermənistan və Azərbaycanın imzaladığı üç tərəfli bəyanat ardıcıl sürətdə həyata keçirilir.
Axar.az xəbər verir ki, bu sözləri Rusiya Prezidenti Vladimir Putin Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Samitindəki çıxışı zamanı deyib. Bölgəyə Rusiya sülh məramlıları yerləşdirilib. Hazırda isə zərər çəkənlərin humanitar problemlərinin həlli üçün yardım göstərmək lazımdır. Rusiya Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı və MDB üzrə bütün vətəndaşlarının humanitar yardım göstərilməsinə qoşulmasında maraqlıdır, o bildirib. Prezident İlham Əliyev Azərbaycan Respublikasında Anım Gününün təsis edilməsi haqqında sərəncam imzalayıb. Konkret.az xəbər verir ki, sərəncamı əsasən hər il sentyabrın 27-si Azərbaycan Respublikasında Anım Günü kimi qeyd ediləcək. Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir. Qeyd edək ki, Ermənistanın Azərbaycana qarşı 2020-ci il sentyabrın 27-sindən başlayan növbəti hərbi təcavüzünə cavab olaraq Azərbaycan xalqı işğal altındakı torpaqlarımızın azad edilməsi məqsədilə vətən müharibəsinə başlayıb. Haqq və şərəf işimiz olan Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda gedən mübarizədə qəhrəmanlıq göstərən əskər və zabitlərimiz, arxa cəbhədə çalışan mülki insanlarımız, bütövlükdə xalqımız əzm və iradə bir yumruq kimi birlik və həmrəylik nümayiş etdirərək düşmənə sarsıdıcı zərbələr endirib. Azərbaycan ordusunun zəfər yürüşünə dözə bilməyən düşmən təxribatlara əl ataraq günahsız mülki insanları hədəfə almaqla müharibə cinayətləri törədib. Həmvətənlərimizin bir çoxu şəhid olub, itkin düşüb, yaralanaraq sağlamlığını itirib. Torpaqlarımız qəhrəman şəhidlərimizin, əskər və zabitlərimizin, qazilərimizin qanı və canı bahasına işğaldan azad edilib. Müzəffər ordumuzun bugün yazdığı tarix sabah daha da güclü inkişaf edəcək, çiçəklənəcək Azərbaycan üçün möhkəm bünövrədir. Bu, eyni zamanda regionda dayanıqlı və uzunmüddətli sülhü, əmin-amanlığı və təhlükəsizliyi təmin etmək üçün mühüm amildir. Erməni politoloqlar Nikol Paşinyanın hakimiyyətdə qalmaq şanslarını qiymətləndiriblər. Axar.az xəbər verir ki, bu barədə Vesnik Kafqaza nəşri məlumat hazırlayıb. Erməni politoloqların Paşinyanla bağlı fikirləri aşağıdakı kimidir. Stepan Danielyan Paşinyanın məsələsini həll edib etməyəcəyini zaman göstərəcək. Məncə fəaliyyəti ilə bağlı istintaqı başlanılacaq. O zaman cəmiyyət daha dəqiq qərar verə biləcək. Hər halda Paşinyanın bundan sonra hökumətə rəhbərlik etməsi birmənalı olaraq mümkün deyil. Armin Vardanyan, Paşinyanın öz nüfusunu möhkəmləndirmək və xəyanətdə ittihamlardan qaçmaq şansı yoxdur. Bəlkə gələcəkdə cəmiyyət onu anlayacaq, amma bunun üçün o istifa verməli və bütün həqiqətləri söyləməlidir. Ermənistan ordusu necə uduzub? Rusiya bu məsələdə hansı rol oynayıb? Kimi suallar cavablandırılmalıdır? Bəlkə bundan sonra cəmiyyət onu anlayacaq. Naira Ayrumyan, hakimiyyətin dəyişdirilməsi əlamətləri var. Doğrudur, məsələnin həll olunması müddətini demək çətindir. Bəlkə 3 gündən sonra, bəlkə də 2 aydan sonra istefa mütləq olmalıdır. Aydındır ki, dünya hansısa konkret detallarla bağlı danışıqlara başlamaq və müqavilə bağlamaq üçün hakimiyyətin dəyişikliyini gözləyir. Paşinyan üçün isə yeganə məsələ ondan ibarətdir ki, satqın təkcə o deyil, bu ssenari Nikoldan əvvəl hazırlanmışdı və ən qəddar şəkildə həyata keçirildi. Fransada Dağlıq Qarabağ münaqişəsinə münasibətdə ədalətsiz mövqe dini ayrı seçkili zəminində baş verir. Konkret.az xəbər verir ki, bunu Fransanın fəxri senatoru Aymeri de Montesquieu bildirib. O, Fransa senatında qondarma Dağlıq Qarabağ Respublikasının tanınması haqqında qəbul olunmuş sənədin qanun olmadığını deyib. Bu, sadəcə bir qətnamədir. Parlamentdə səs vermə keçirilən zaman insanlar istər-istəməz söhbətin qanundan getdiyini düşünürlər. Bu sənəd isə ictimai fikrə əsaslansa da, qanunla heç bir əlaqəsi yoxdur. Senatda sənədin qəbulu vaxtı hökumətdə bu məsələ ilə məşğul olan şəxsin müxalif qüvvələrdən olmasına heç bir şübhəm yoxdur. Sənədin Fransa Milli Assambleyasında səs vermə senatındakından tamamilə fərqli olacaq. Montesquieu Fransada Dağlıq Qarabağ münaqişəsində ictimai fikrin yanlış olaraq ermənilərə haqq verilməsinin səbəblərini də toxunub. Fransada dini ayrı seçkili baş verməsi səbəbindən ictimai xristiyan olan ermənilərə üstünlük verilir. Səhvən Ermənistanla Azərbaycan arasında baş verən bu münaqişəyə də dini aspektdən yanaşılır. Fransalılar xristiyan olan ermənilərin müdafiə etməyə,
çalışırlar. Bu məsələdə Fransadakı ədalətsiz mövqe məhz dinari seçkili zəminində baş verir. Lakin bununla bərabər unutmayaq ki, bu məsələdə söhbət beynəlxalq hüquq normalarından gedir və BMT'nin tanıdığı sərhədləri öz başına dəyişmək mümkün deyil. Sabiq senator Fransada hökumətin qondarma Dağlıq Qarabağ Respublikasının tanınması haqqında qəbul olunmuş sənədi nəzərə almayacağına əmin olduğunu vurğulayıb. Bu sənədi siyasiləşdirmək yanlış olar. Çünki Fransa hökuməti münaqişədə olan tərəflərin birinin yaxud digərinin tərəfini saxladığını nümayiş etdirən bir hala hələlik yol verməyib. Əgər hökumət iki ölkədən birinin tərəfini tutarsa, Minsk qrupunun üzvlüyündən getməli olacaq. Hökumətin bu qətnamənin arxasınca getməyəcəyinə əminəm. Rusiya, Azərbaycan prezidentləri və Ermənistan başnaziri arasında Qarabağda müharibənin dayandırılması barədə imzalanan üç tərəfli saziş qondarma rejim tərəfindən pozulur. Yeni Sabah Nöqtəz xəbər verir ki, həmin sazişdə Azərbaycan ərazi bütövlüyü bir mənalı olaraq tanınır. Bu halda avtomatik olaraq Dağlıq Qarabağda Azərbaycan ərazisi hesab edilir. Sazişdə Dağlıq Qarabağa hər hansı status verilməsi də nəzərdə tutulmayıb. O zaman separatçı rejimin rəhbəri Araya Karutunyanın fəaliyyəti haqqında suallar doğurur. Əgər Dağlıq Qarabağ Azərbaycanın ərazisidirsə, qondarma Respublika dövlət kimi tanınmırsa və tanınacağı barədə sazişdə hər hansı bir qeyd yoxdursa, separatçı rejim rəhbərinin özünü hansısa dövlətin rəhbəri kimi aparması nədən qaynaqlanır? Məlumat üçün deyək ki, Araya Karutunyan hələ də sərəncamlar verir, təyinatlar həyata keçirir, qəbullar təşkil edir və s. Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri Cingiz Qənizadənin fikrincə, üç tərəfli sazişin dışında hansısa müvəqqəti razılaşmalar ola bilər. Ola bilər ki, biz detallar barədə məlumatlı deyilik. Bildiyimiz yalnız odur ki, Azərbaycan torpaqlarını işğaldan azad edib, Qarabağda status quo ölkəmizin xeyrinə dəyişib. Eyni zamanda üç tərəfli sazişdə Azərbaycanın ərazi bütövlüyü bir mənalı olaraq tanınır, Dağlıq Qarabağa hər hansı status verilməsindən söhbət getmir. Hətta Qarabağda sülh məramlı missiyasını yerinə yetirən Rusiyanın prezidenti Vladimir Putin bəyan etdi ki, Dağlıq Qarabağ Azərbaycan ərazisidir. Bu halda bu yaramazın hələ də orada fəaliyyət göstərməsi, sülh məramlı qüvvələrin komandaları ilə görüşdə başının üstündə qondarma Dağlıq Qarabağın bayrağının olması narahatlıq doğurur. Axı bu kimdir ki, özünü dövlət rəhbəri kimi aparır? Başqa bir narahatlıq isə Ermənistan silahlı qüvvələrinin hələ də Qarabağda olmasıdır. Üç tərəfli sazişdə qoşunların hazırki vəziyyətdə dayanması qeyd olunurdu. Söhbət burada separatçı rejimin silahlarından gedirdi. Amma indi bəlli olur ki, Ermənistan silahlı qüvvələri də Qarabağdadır. Ermənistanda Müdafiə Nazirliyinin qarşısında keçirilən aksiyalarda hərbçilərin valideynləri tələb edir ki, övladları Qarabağdan Ermənistana gətirilsin. Bu fakt da Ermənistan silahlı qüvvələrinin hələ də Qarabağda olduğunu göstərir. Onların orada nə işi var, nəyə nəzarət edirlər bəlli deyil, deyə Çingiz Qənizadə bildirib. Keçmiş deputat hesab edir ki, üç tərəfli sazişin bütün tələbləri yerinə yetirildikdən sonra bu məsələlərin həllinə start veriləcək. Artıq Laçın da Azərbaycana təhvil verildi. Qazaxın 7 kəndi də geri alınandan sonra Ali Baş Komandanın bu problemlərin də həllinə başlayacağını və yaxın günlərdə bunun nəticəsini görəcəyimizi düşünürəm, deyə o vurğulayıb.